Saadet ve hürriyet istiqlaldır. İşte bunun için efendiler, müstəqil Azərbaycanı təmsil edən o üç boyalı bayrağı Şuray Milli kaldırmış, Türk hürriyeti, mədəniyyəti ve müasir Avropa iktidarı, azad adamlar iktidarını təmsil edən bu üç boyalı bayrağ daima başlarımız üstündə ehtizaz edəcəkdir, yəni dalğalanacaqdır. Bir kere kaldırılmış bayrağ bir daha enməyəcəkdir. Əziz izləyicilər, bugün Azərbaycanın çağdaş tarixinin və şəxsən mənim üçün bütün tarix ərzində ən möhtəşəm günüdür. Bugün 28 may Cumhuriyet günümüzdür, Milli İstiqlal günümüzdür. Bugün 28 may tam 103 il öncə bizim qurucu babalarımızın, başta Məhəmməd Əmir Rəsulzadə olmaqla Topçubaşovun, Fətəli Xan Koyskinin, Nəsib bəy Yusubbəylinin, Həsən bəy Ağayevin, Xəlil bəy Xasməmmədovun, Şeyx Samanlıların, Ziyadxanovların və başqalarının, onların adlarını böyük gürür silahımsını çəkərdim burada. Onların zəhməti ilə, onların qeyrəti ilə, onların himməti ilə bizə buraxdıqları o möhtəşəm cümhuriyyətin 103-cü il dönümüdür. Bu münasibətlə bütün izləyicilərimizi, bütün cümhuriyyət ənənələrinə sadiq qalan insanları, bütün Rəsulzadə sevərləri, bütün cümhuriyyət qurucularımıza saygı duyan hər bir insanı təbrik edirəm və bugün münasibətilə hörmətli hüquqşünasımız, Vətəndaş İctimai Birliyinin rəhbəri Günel xanım Səfərova ilə cümhuriyyətdən danışacağıq, cümhuriyyətimizin bizə qoyduğu ənənədən, xüsusilə hüquqi ənənələrdən danışacağıq və günümüzlə müqayisələr aparacağıq. Günel xanım, hər vaxtınız xeyir və şübhəsiz ki, bayramınız mübarək olsun. Çox sağ olun, Rüfət müəllim. Təşəkkür edirəm. Hər birimizin bayramı mübarək. Çox gözəl bir giriş verdiniz. Ümumiyyətlə, ADR və bu insanlar ki, bizə demokratik respublikanı bəxş eləmiş insanlardır. Onlar Azərbaycan tarixinə qızıl hərflərlə yazılıblar. Mən özüm şəxsən ümumiyyətlə bu cümhuriyyətdən danışanda həm çox belə insan emosiyalara qapılır, həm də çox sevinir ki, bizim dövlətin tarixində belə bir zaman olubdu və biz həqiqətən demokratik respublika ənənəsini çox öncələr yaşamışdıq. Çox gözəl bir gündür, mən də hər kəsi təbrik edirəm. Mənim üçün həm də bu il, bütün Azərbaycan üçün həm də bunun gözəlliyi ki, bizim uzun müddət işğal altında qalmış torpaqlarımızın bir qismi azad olunubdur və çox şükür ki, bugün biz o Qarabağın Azərbaycana qaytardığımız o hissəsi, o rayonlar, o ərazimiz əlbəttə ki, tam da bizim istədiyimiz kimi nəticə olmasa da, amma bugünə də şükür ki, biz Cümhuriyyətimizi Şuşada qeyd eləyə biləcəyik, Kəlbərdə, Laçında, Ağdamda qeyd eləyə biləcəyik. Bu çox sevindirici haldır. Çox gözəl. İnşallah ki, siz deyən kim olsun. Hələ nəzərə alsaq ki, Cümhuriyyətimizin ən ağır anlarında 1920-ci ilin aprel-may aylarında, daha doğrusu mart-aprel aylarında Həbib bəy Səlimov rəhbərliyində Azərbaycan ordusu Qarabağda yenə də analoji vəziyyətlə üzləşmişdi, amma o Əsgəran müharibəsindən sonra ordumuz o separatçılar müqabilində böyük qələbə çaldı. Yenə də şimaldan uzanan əl mane oldu. Yenə də biz analoji halla üzləşmişik. Günel xanım, elə madam ki bu mövzu açıldı, mən istəyərdim ki Cümhuriyyətimizin 103 illiyində Cümhuriyyət dəyərlərimizi hədəliyən faktorlardan danışaq. Bax, bugün suverenliyimiz pozulub, Qarabağda suverenliyimiz pozulub. Bugün biz böyük qürurusu ilə Şuşanın azad olunmasından danışırıq, digər torpaqların azad olunmasından danışırıq. Amma gerçəkdən mi bu prosesi biz sona qədər apara biləcəyimiz? Çünki yenə də Şimal Ayısı, Rus qoşunları Sütun Ərəbinin adı altında ölkəmizdədirlər. İstəyirəm elə birləşimizin əvvəlində bu haqda sizin fikirlərinizi öyrənək. Nəzərə alsaq ki, son günlər yenə də sərhəddə təxribatlar da çoxalıb. Çox təşəkkür edirəm, düz qeyd edirsiniz. Ümumiyyətlə, Azərbaycan təəssüf olsun ki, tarixin bir çox dövrünə nəzər salsaq, elə ADR dövrdə, hal-hazırki dövrdə, bu Sovet İmperiyasının tərkibinə keçdiyimiz dövrdə də çox təəssüf olsun ki, Azərbaycanın ədəbiyyat məsələsi zaman zaman sual altıdır. Və
Rusiyanın imperialist düşüncəsi Rusiyanın yalnız Azərbaycana deyil, ətrafdakı bütün ölkələrə qarşı bu yanaşması çox təəssüf olsun ki, bu gün də Azərbaycanda özünü göstərir bariz nümunəsi Qarabağa sülhməramlı qoşunlarının yerləşdirilməsidir. Bilirsiniz, Rüfət müəllim, əlbəttə ki, bizim hər birimiz o 44 günlü şanlı, deyək ki, bizim o İkinci Qarabağ müharibəsi deyirik, vətən müharibəsi deyirik, bizim o igid övladlarımızın həyatına aldıqları torpaqlarımız var və biz bu ordunun qələbəsini istisna edə bilmərik. Bəli, bizim ordumuz zəfər çaldı, bizim ordumuz qazandı. Amma çox təəssüf olsun ki, yenə də Rusiyanın sülh məramlı adı altında özünün Qafqazda o dayağını möhkəmləndirmək üçün ora ordusunu gətirib yerləşdirirdi. Və biz sözsüz ki, biz fikirləşirik bəzən ki, nə qədər biz müstəqil düşüncəli olsaq da, nə qədər bu razılaşmadığımız məqamlar olsa da, reallığı qiymətləndirəndə bəzən belə suallar yaranır insanda ki, həqiqətən başqa çıxış yolu var idi mi? Başqa nə edə bilərdik biz ki, yenidən Rus qoşunları Azərbaycan ərazisinə gəlməsin və bu suverenlik məsələsi Azərbaycanın suverenliyi təhdid altına düşməsin. Bu çox mübahisəli məqamdır. Sözün açığı, mən də konkret olaraq bu suala cavab verə bilmirəm. Çünki arxa planda siz özünüz də bilirsiniz ki, bəli, bizə bəzi məsələlər, baş verən hadisələr, müharibə dövründə xüsusilə cəhbədə olan baş verənlər əvvəlki illərdən nisbətən daha çox çatırdı. Əhaliyə məlumat verilirdi, xalqa bir hesabatlıq var idi. Amma diplomatik cəhbədə hesabatlıq məsələsi biraz sual aldı. Nə baş verdi ki, biz gecə saat 3-də bu sazişlə üzbəüz qalmaq qaldıq fakt olaraq, bir dövlət olaraq, bir xalq olaraq. Oradakı əlbəttə ki, daha sonra vəziyyəti analiz eləyəndə, sonra Rus sülh məramlı adı altında gələn o qoşunun, Rus qoşununun özünün aparmaq qaydası bizə onu deməyə imkan verir ki, Rusiya o məkirli siyasətindən əl çəkməyibdir. Sülh məramlı sözü bir başlıq, aldacı başlıqdır. Onlar Rus məramlıdırlar. Onlar imperiya maraqlarını təmin edən bir ordunun yerləşməsidir. Xüsusilə, məsələn, bugün dünən baş verən hadisələr var idi. Bizim sərhəddimizdə baş verən hadisələr var. Bunu xalq da bilir. Və Rus məramlılar o zaman orada nə işlə məşğul idilər? Əgər Azərbaycan pozulursa və əgər bunlar öz öhəliklərini həyata keçirmirlərsə kifayət qədər. Hələ də diversant qruplar deyirlər də o ərazilərdə fəaliyyət göstərirlərsə, mənə görə əslində onlar teröristdirlər. Həmin o terror qruplaşması hələ də həmin ərazidə Azərbaycan ordusunun, Azərbaycan əsgərinin, sabah Azərbaycanın mülki əhalisi yaşayacaq orada, onun həyatı üçün təhlükə təşkil etsə, burada çox böyük suallar meydana çıxır ki, həqiqətən mi bu Rus sülh məramlılar ona hər iki tərəfin mənafiyini almaq üçün, yoxsa ümumiyyətlə onlar ora niyə gəlir? Biz çox gözəl bilirik. Biz tariximizdən Ruslarla bağlı o qədər negativ və negativ yumşaq səslənən sözdür. O qanlı qalı üçün tarix yazıb ki, bu Rus imperiyasının ordusu, biz təxmin edirdik ki, onların buradakı ərazimizdəki fəaliyyəti nədən ibarət olacaqdı. Bilirsiniz, əslində bəzən deyirlər ki, tarix təkrarlanıb, inanmıram ki, bizim suverenliyimiz, müstəqilliyimiz çox böyük sual altına düşsün, amma ADR-in özünü qiymətləndirəndə az bir müddə elə bir dəyərlə qoymuş bir demokratik respublikanın qurulması nə ilə sonlandı? Yenə də bu Rus imperiyasının bu məsələyə müdaxiləsi ilə sonlandı. Hal-hazırda sözün açığı baş verən proseslər və Ermənistanda da baş verən, bilirsiniz, orada nazirlərin istifası başlayıbdır. Seçkilər keçiriləcək. Ermənistanın özündə də siyasi səhnə
o qədər stabil, sabit deyil. Orada baş verən proseslər, Rusiyanın bir başa müdaxiləsi. Əslində məsələlərin də fonunda gələcəkdəki ərazimizdə, ümumiyyətlə bu bölgədə Rusiyanın hansı formatda olması da müəyyənləşəcəkdir. Amma mən düşünürəm ki, necə ki biz xatırlayırsınız, iyul ayında Qarabağ deyə biz bir şuarla konkret Qarabağ tələbimizi irəli sürdük. Mən düşünürəm ki, müəyyən bir müddət sonra Rus məramlıların Azərbaycan ərazisindən çıxarılması məsələsi qalxmalıdır. Çünki saziş bəli var, amma Rus məramlılar bu sazişin şərtlərini, öz öhdəliklərini həyata keçirtmirlər. Və Azərbaycan üçün adidə də və biz müstəqillik qazandıqda da sonra əsas dəyər, dövlətin dəyəri onun suverenliyidir. Onun sərhəddinin toxunulmazlığıdır. Onun ərazi bütövlüyüdür. Bu ərazi bütövlüyü məsələsi Birləşmiş Millətlər Təşkilatının da qətnaməsində ümumiyyətlə qəbul edilən bütün bu qətnamədə ən əsas görülən məsələdir ki, dövlətin ərazisi toxunulmazdır. Məsələn, millətin müqəddəratını həll etmək ki, prinsipi onun alt prinsipi olaraq sayılır. Əsas olaraq o ərazi bütövlüyü məsələsidir. Bəli, Azərbaycan tam olmasa da BMT-nin qətnamələrini həyata keçirdə ərazi bütövlüyü məsələsinə müəyyən qədər nail oldu. Amma bu Rus məramlıların orada mövcudluğu sözsüz ki, çox böyük suallar yaradır və gələcəkdə də belə təxmin olunur ki, bu Azərbaycan üçün kifayət qədər problemlər yaradacaqdır. Təşəkkürlər Günel xanım. İzləyicilərin nəzərinə çatdırıram ki, bugünkü verilişimizin qonağı hüquqşünas, Vətəndaş İctimai Hərəkatının rəhbəri Günel xanım Səfərovadır. Günel xanım, bizim cümhuriyyətimizin bizə qoyduğu bir irs var, bir miras var. Azərbaycan Konstitusiyasında, mən istəyərim söhbətimizi bir hüquqşünas kimi sizinlə hüquq müstəvisində davam etdirək və konstitusion normalar var ki, Azərbaycan Xalq Cumhuriyyəti İnin varisidir mövcud Azərbaycan Respublikası. Biz uzun zamandır, son 28 ildə biz Azərbaycan Xalq Cumhuriyyətinə, onun qurucularına olan münasibətdə bu varislik ənənəsinin şahidi olmamışıq. Mən istəyərdim ilk sualım bundan ibarət olsun ki, sonra detallara keçəcəm təbii ki. Mövcud iqtidarın Cumhuriyyətin qurucularına, başda Məhəmməd Əmin Rəsulzadə olmaqla, bax, bu şəkildə ögəy münasibətinin arxasında nə dayanır? Bir halda ki, bugün Azərbaycan yenə də Rus anneksiyası ilə üz-üzədir. Bir halda ki, bugün tarix yenə də təkrar olunur və bugün sığınmalı olan ən böyük dəyər cümhuriyyət dəyərləridirsə, niyə hakimiyyət cümhuriyyət dəyərlərindən üz döndərir? Bu əslində çox yaxşı bir sualdır. Çox təşəkkür edirəm, Rüfət. Bilirsiniz, çox qəribə bir vəziyyət yaranıb, bir vətəndaş kimi bu məni öncə narahat eləyir, daha sonra bunun hüquqi tərəflərini danışaq. Bilirsiniz, sanki belə düşünülür ki, Məhəmməd Əmin Rəsulzadə və cümhuriyyətçilər biri yalnız bu müstəqil insanlarındır, iqtidar isə bu dəyərlərdən qaçmaq istəyir, bu insanlardan qaçmaq istəyir. Bu, bilirsiniz, bəlkə də iqtidarın etdiyi ən böyük səhvlərdən biridir. Çünki xatırlayırsınız, 100 illiklə bağlı, derin 100 illiklə bağlı fəaliyyət planları hazırlanıb. Yəqin yadınızdadır, o zaman müxtəlif dövlət tədbirləri keçirildi. Mən bu barədə bunu bilirsiniz ki, Facebookda xatırlanıb postlar həmin o analar hissəsində maraqlı bir postumu gördüm, yenə də o cələrə qapıldım. Posta belə yazmışdım ki, statusumdaki gənclər, gəlin, cənablar, gəlin səmimi olaq. Niyə artıq dövlət bu 100 illiyinlə bağlı fəaliyyətə keçdikdən sonra, hakimiyyət qərar verdikdən sonra əksər bu iqtidar təmsilçiləri, hakimiyyətə daha layal münasibətdə olan insanlar adayır haqqında yazılı paylaşdılar, Məhəmməd Əmin Rəsulzadənin şəkillərini paylaşdılar və hansısa bir statusları yazdılar. Amma
Biz bunu bilirsiniz, davamlı şəraitdə, yəni yalnız bir günlə xatırlanmaya, hər zamanımızda xatırlayacağımız bir dəyərdə, ümumiyyətlə demokratik respublika adı bir çox böyük bir dəyərdir. Bu bizim tariximizin elə bir dəyərdir ki, nə iqtidar, nə müxalifət, nə hansı düşüncə, sağçı, solçu, bunlar bu düşüncələri kənara qoyaraq bu tarixdəki o demokratik respublika ənənəsi formalaşıbsa, hər ölkənin, hər dövlətin tarixində bir hadisə baş verməyibdir. Və bu ənənəni yaşatmaq mənə elə gəlir ki, iqtidara daha müsbət deyək ki, təsirlər gətirər, daha yaxşı onlar üçün daha faydalı ola bilər, nəinki onları inkar etmək. Mən Bakı Dövlət Universitetinin fakültəsinə qəbul olanda Universitet Məhəmməd Əmin Rəsulzadənin adını daşıyırdı. Daha sonra Məhəmməd Əmin Rəsulzadənin adı həmin o universitetdən götürüldü. Onun hələ də orada qoyur mən. Biz 97-ci ildə bitirəndə hələ Rəsulzadənin adı qalmışdı. Mən 97-ci ildə qəbul olmuşdum. Hə, tam ondan sonra götürdülər. 2001-ci ili. Bəli, bəli. Bəli, bəli. 2001-ci ildə bitirəndə Bakı Dövlət Universiteti gedirdi. Məhəmməd Əmin Rəsulzadənin adını daşımırdı. Yəni, demək istədim, onun əslində Məhəmməd Əmin Rəsulzadəyə bir büst yox. Yalnız Məhəmməd Əmin Rəsulzadə deyil. Cümhuriyyətçi insanların hər birini üçün büstlər qoyulmalıdır, yaşadılmalıdır, onlarla bağlı silsiləli deyək ki, marifləndirici məlumatlar, kitablar hazırlanmalıdır. Bu kitabdan tutun, bağçadan tutun, bu insanlar sevdirilməlidir, deyir. Tarix olaraq bizim gənclərə, bizim gələcək nəslimizə ötürəcəyimiz bir, necə deyim siz, şanlı tarixdir. Bu bir uğurumuzdur, bir uğur hekayəmizdir. Bu xalqın, bu dövlət, bu millətin bir uğur hekayəsidir bu. Bu çox güclü bir şeydir. Məsələn, mən xüsusilə bir qadın olaraq o ADR-in qadınlara verdiyi dəyər, o qanunvericilikdəki dəyişiklər, seçki hüququna münasibətləri, ümumiyyətlə cəmiyyətin inkişafına olan münasibətin məsələsində bunların hamısını aşılamaq lazımdır ki, yəni demokratiya deyirik biz, o demokratik ənənələr və dəyərləri biz 18-ci ildə formalaşdıranda hələ bugün misal çəkilən Avropa demokratiyasında qadına məsələn idi, biz bu açıq-açıq hüququ verilmirdi. Yəni, o ənənələri formalaşdırmaq və yaşatmaq iqtidara əslində daha çox pozitiv rəyli gətirər, düşüncələr gətirər, nəinki onları inkar etmək. Mən üzr istəyirəm, burada Günel xanım, bir arayış vermək istəyirəm izləyicilərimizə. Əziz izləyicilər, hələ bugünkü verilişimizin əsas mövzularından biri də Azərbaycan Xalq Cumhuriyyətində, Cumhuriyyətimizdə qadına və digər deməli, əhalinin qruplarına nəzərdə tutulan haqlardır. O cümlədən digər qadınlardan başqa uşaqların haqları var, digər siniflərin haqları var. Amma məsələn, qadın haqları ilə bağlı Azərbaycan Xalq Cumhuriyyəti qadın seçmək hüququnu 1919-cu ildə təsbit etmişdirsə, Amerika Birləşmiş Ştatlarında bu hüquq 1920-ci ildə, qardaş Türkiyədə 1934-cü ildə, Fransada isə 1944-cü ildə verilib qadınlara hüquq. Baxın, biz haradan hara gəlmişik. Yəni, Şərqin ilk cumhuriyyəti, ilk sivil dövlət və gerçəkdən dünyanın bugün fərqli bir yerində olmağı olan bir dövlət, bugün biz korrupsiya ilə mübarizə aparmaq zorundayıq. Bugün ölkənin maddi, mənəvi sərvətlərini daşımaqla, məhv etməklə məşğuldurlar. Biz niyə görə bunu danışmalıyıq? Məcburuq danışmaq. Çünki cümhuriyyət dəyərlərimiz bunu bizə diktə edir. Üzr istəyirəm, bunu deməyə özümə borc bildim, hörmətli Günel xanım. Yox, çox yaxşı bir qeyddir. Əslində, bilirsiniz, biz bəzən fikirləşirik ki, sanki o demokratiya deyəndə çox təəssüf olsun ki, bəzi hakimiyyət nümayəndələrində və bəzi insanlarda ki, sanki demokratiya bizə hardansa transfer olunmuş bir dəyərlərdir. Əsla belə deyil, əsla belə deyil. Azərbaycan
1918-ci ildə, 1919-cu ildə daşıdığı həmin o demokratik dəyərləri siz qeyd etdiyiniz kimi daha başqa çox ölkələr. Məsələn, bağlı çox maraqlı bir məqamı toxunmaq istəyirəm. Mən bugün biraz araşdırma apardım ki, orada qanunvericilikdə hansı dəyişikliklər aparılıb seçki hüququndan başqa. Çox maraqlıdır ki, 19-cu ildə, yəni əsrin əvvəli də düzdür, bu proses milli oyanış, milli şuurun yaranması 19-cu əsrin sonlarından etibarən başlamışdı formalaşmağa. Amma 1919-cu ildə onlar bu qanunvericilikdə analıq məzuniyyətinə qədər işləyib hazırlayıblar. İş saatının 8 saat müəyyən edilməsi, deyək ki, körpə olan analara nəzərdə tutulan imtiyazlar, hər sahibkar iş yerində qadınlar çalışırsa, onlar üçün yüngülləşdirilmiş rejiminin necə təmin olunması. Məsələn, Məhəmməd Əhməd Əsuzadənin çox gözəl bir fikri var qadınlarla bağlı. O deyir ki, hal-hazırda digər dövlətlərdə ictimai-siyasi hərəkatlarda qadınlar fəal iştirak edir və bununla da millətinin, dövlətinin gələcəyinə kömək edir, uğuruna kömək edir. Bu halda müsəlman qadın dustaq qala bilməz. Yəni, bu fikir özü nə qədər mütərəqqi bir fikirdir. Eyni zamanda da bir də bilirsiniz, məsələn, biz bugün, hələ biz 2021-ci ildə feminizm haqqında danışanda bir qrup iddia edir ki, yox, biz niyə görə Azərbaycanda, dünyada, ümumiyyətlə hər yerdə bu qadın-kişi bərabərliyində qadın hüquqları termini işlənir, qadın hüquqları. Düşünün ki, o dövrdə belə bu ayrıca bir hüquqlar olaraq ayrıldı, insan hüququ konsepsiyasından yanaşılırdı. Görün, nə qədər mütərəqqi bir insanların biz davamçısıyıq, bu ənənəni davam etdirmək yerinə çox gözəl bir model idarə etmə sistemi qoymaq yerinə mən sizlə razıyam ki, biz bugün müzakirə etdiyimiz mövzu, nə bilim, rüşvət, korrupsiya, hansısa məmurun öz başınalığı, qozuntusu, qanunlara tabi olsa və yaxud Rüfət müəllim, baxın, bu dövr biz danışırıq ki, bələdiyyələrə seçkilərdə, nə bilim, parlamentə seçkilərdə qadınların kvota məsələsi olsun, olmasın. Qadınlarla bağlı özünüz bilirsiniz ki, ümumiyyətlə seçkidə bu cins fərq qoymadan saxtakarlıq aparıldığına görə, amma çox belə formal olaraq qadın təmsilçiliyindən danışdığımız bir vaxtda hələ 18-19-cu illərdə qadınların ictimai-siyasi proseslərə təsir imkanlarının artırılması müzakirə olunubdu. Məsələn, bəzən fikirləşirəm, deyirəm ki, görün nə qədər onlar indiki dillə desə innovativ düşünüblər ki, hətta Cümhuriyyətdən öncə Tağıyevin qız məktəbi açılması, qızlar məktəbi ideyası, qızların təhsilinə verən töhfə o qədər gücləndirilib ki, siz xüsusilə Cümhuriyyət dövründə, məsələn, orada parlamentin müraciəti oxumuşdum ki, kişilər üçün 4 kurs açılırsa, qadın onların birlik bacarıqlarını artırmaq üçün 3 kursuna açılması, onların aktiv ictimai-siyasi prosesə cəlb olunmasının təşviq edilməsi. Amma gəldik bu müasir bizim qadına münasibətimizdə, necə ki, indi deyirsiniz korrupsiyanı, biz mövcud zorakılığa haqqında, fiziki zorakı haqqında, qadının qərar verici səviyyədə təmsilçiliyinin müzakirə edirik. Yəni, bu olmalı deyil idi də. Nəticə, o ənənəni yaşadırıqsa biz, o, deyək ki, adeyrin biz hüquqi varisiyiksə, dövlət olaraq varisiyiksə, biz bunu bu formatda, bu deyək ki, sistemdə olsun ki, görməməliydik. Nəsə səsdə problemi oldu. Yəqin, mən amma anladım dediyinizi. Geri şeydən, biz 1919-cu ildə, yəni Cumhuriyyətin ilk ilində
qadın haqlarından danışmışıq. Başa düşürsünüz, müsəlman şərqində bu nə demək idi? Yəni o sayı 44 nəfər olan Milli Şuranın üzvləri, ya cəmi bütövlükdə 100 nəfəri keçmirdi bu cümhuriyyəti bizə quran kişilərin sayı. Onlar nə qədər böyük düşünüblər, nə qədər Cahan Şumul düşünüblər ki, niyə biz bu şəkilə gəldik? Mən bunu dəfələrlə altını cızaraq demək istəyirəm ki, bugünkü idarə etmə də, bugünkü siyasi sistem də, bugünkü iqtidar da o kişilərin haqqını vermir ki, o kişilərin haqqına qarşı çıxır. Qadın haqlarından danışırıq. Bugün ölkədə siyasi hakimiyyətin, necə deyərlər, təzigi ilə qadınlar küçədə döyülür. Tərtər cinayətinə etiraz edən analar illərdir, 4 ildir, 5 ildir küçələrdə övladlarının haqqını tələb edirlər. Onlara hələ də adekvat cavab verilmir və yaxud da başqa hallarda biz nə qədər qadına qarşı şiddətin şahidi olmuşuq. Yəni, həmin cümhuriyyət ənənələrinə sadiq qalsaydıq, bugün ordumuzda da bu problem yox idi, bugün siyasi hakimiyyətdə də bu problem yox idi, bugün biz burada cümhuriyyət dəyərlərindən danışarkən bizə yazan uşaq pulu verin, iqtisadi, sosial tələblər qoyan insanların da artıq düşüncəsində başqa bir yanaşmalar olacaq idi. Çox təəssüf edirəm bu duruma görə. Günel xanım, vaxtı ilə bizim bir baş nazirimiz olub, Nəsib bəy Yusuf bəyli. Nəsib bəyin atasına məşhur bir məktubu var, atasının da ona məktubu var. Mən bilirəm ki, onu çox gözəl bilirsiniz. Atasından borc istəmişdi. Bəzən Azərbaycan cəmiyyətində ona bir fərqli də yanaşma olur. Deyirlər ki, o necə baş nazirdir ki, atasından borc istəyir. Bəli, biz reallığımızda yalnız baş naziri ölkə iqtisadiyyatını talan eləyən, dağdan, nə bilim, kölgə iqtisadiyyatı yaradan, nə bilim, atqat alan bu cür şeylərlə bizim üçün assosiasiya olunur, çox təəssüflər olsun ki, amma elə kişilər olub, nə qədər tərbiyəli, nə qədər vicdanlı. Eləcə də Əlmərdan bəy Topçubaşovun Fransada o Woodrow Wilson'la görüşü, Clemenceau ilə görüşləri, bütün bunlar hamısı bizim üçün bir qürur yeridir və bir gəlib düşmüşük belə bir duruma. Bu günlərdə sizin də, yəni əslində dünən idi səhv etmirəmsə, sizin bir korrupsiyaya qarşı mübarizə aparacağım. Belə bir çağrışınızı gördüm sosial şəbəkədə. Nə baş verir? Sizin korrupsiyayla mübarizəniz nəyə görə birdən-birə bu məsələ ilə bağlı narahatçılıq ifadə edəmişsiniz? Bilirsiniz, Fət müəllim, siz çox doğru deyirsiniz. Çox təəssüf ki, bizi dəyərlərimizdə büdrədik. Bu büdrəmə Azərbaycan xalqı, Azərbaycan toplumu, dövlətçilik adına mən düşünürəm ki, elə Qarabağ boyda böyük bir problemdir. Və o dəyərlər ki, sizin dediyiniz kimi atasından borc istəməsi, təmiz, şəffaf, korrupsiyadan uzaq olması çox təəssüf ki, müasir dövrümüzdə o dəyərlərdə yaxşı bax, pərəstiş ediləsi, seviləsi bir addımlar kimi çatdırılmadı bir müddət və uzun bir müddət Azərbaycan toplumuna. Biz bunu bütün fəaliyyətim bu problemlə bu problemi yaşamışam ki, bizim şəffaflıq tələb etməyimiz, dürüst addım atmağımız hansısa bir maraqlarına zədə olubdur. Sadəcə mən öz fəaliyyətimlə bağlı bunu açılamaq istədim ki, hansı qurumda təmsil olmağımdan asılı olmayaraq, hansı bir deyək ki, postda olmağımdan asılı olmayaraq, gələcək fəaliyyətimlə bağlı necə ki keçmişimdə də, elə indi də bu şəffaflığın təmini üçün əlimizdən gələməliyik. Biz siz Rüfət müəllim, elə bir zamana gəlmişik ki, biz həm iqtisadi baxımdan, həm də ki geosiyasi baxımdan bizim dövlət olaraq ayaqda durmağımız üçün bu şəffaflığa çox böyük ehtiyacımız var. Biz dəyərlərimizə yeni baxıb və o cümhuriyyət dəyərlərini yenidən geri qaytarmalıyıq. Əks təqdirdə biz böyük problemlər olacaqdır və dövlət səviyyəsində olacaq bu problemlərdir və biz təhlükəli bir etapa qədəm qoyuruq. Şəffaflıq və korrupsiyanın qarşısını almaq çox önəmli bir məsələdir. Məsələn, mən sizə deyim ki,
bəli, korrupsiyayla mübarizə fonda belə böldükdə biz icra başçılarının həbs olunması, müəyyən keçmiş nazirlərin, nə bilim nazir, bir neçə nazirlərin, bir neçə vəzifəli şəxslərin həbs olunması və s. Bir dəfə də sizin efirinizdən bunu səsləndirmişdim. Elə bir artıq olub ki, onun adam qalması yalnız həb deyil. Ümumiyyətlə, korrupsiyayı aparmaq sistemimizə biz bir baxmalıyıq ki, necə ola bilir ki, 20 il bu vəzifəni icra edən insan buradan birbaşa həbsxana yolunu tutur və bu qədər artıq vurulmuş ziyanın maddi ziyanla yanaşı mənəvi ziyanı necə ödəniləcəkdir? Bu xalq üçün, dövlət üçün itirilmiş həyatlar, verilmiş yanlış qərarlar, yanlış addımlar və s. Bunun üçün Qarabağ məsələsini əgər belə tam iddia olunursa ki, biz həll eləmişik ki, mən sizə başından da dedim ki, böyük suallarımız var da bizim hələ ki açıq qalan artıq bu Qarabağ məsələsində daha ciddi sistematik iş aparmalıdır. Mən etiraf edeyim sizə ki, bəli, keçən verilişdə də dediyim kimi, mənim tanıdığım dürüst, şəffaf insanlar hakimiyyətdə təmsil olunanlar var. Amma sistemin fonunda bu şəffaflıq və dürüstlük nə dərəcədə stabil, davamlı olacaq, artıq bu hakimiyyət olaraq qərar verməlidir və xalq olaraq da, vətəndaş olaraq da biz bunu tələb etməliyik. Mənim o statusun bir çağırışı idi ki, hər birimiz təmsil olunduğumuz yerdə bu şəffaflığın təmini üçün deyək ki, aşkar, hər şeyin o ingilislərin gözəl bir sözü fair, yəni hər şey aydın olsun, o aydın şəffaf hesabatlığı təmin etmək üçün addımlar ataq. Qeyri-hükumət təşkilatlarından dövlət dəstəyi agentliyində təmsil olunam. Artıq bir ayımız olacaq ki, agentlik yaradır. Günay xanım, biraz səs heç anlaşılmaz oldu səs. Bir də təkrar daxil olur, mən izləyicilərə bir neçə anons verim. Əziz izləyicilər, nəzərinə çatdırıram ki, canlı yayımızda bizim Vətəndaş İctimai Birliyinin rəhbəri Günel xanım Səfərovadır, hüquqşünas Günel xanım Səfərova. Biz bugün 28 mayda niyə Günel xanımla sizin qarşınıza çıxdıq? Cümhuriyyət dəyərlərimizin bizə qoyduğu bir hüquqi miras da var. O hüquqi miras Cümhuriyyətin bizə qoyduğu qadın haqlarıdır. O hüquqi miras bizə Cümhuriyyətin qoyduğu demokratik ənənələrdir, azad seçkidir. Hər halda o iki il ərzində nə bacardılarsa etdilər. Niyə biz o iki il ərzində o qanlı qədalı illərdə Birinci Dünya Savaşından yenicə çıxmış bir coğrafiya siz təsəvvür edin, müqayisə olunmazdır. Nəinki 18-20-ci illər hakimiyyəti, 92-93-cü illəri belə bugünkü günümüzlə müqayisə etmək olmaz. Bunu müqayisə etmək qüsurludur və insafsızlıqdır. Biz bugün ona görə danışırıq ki, biz onların haqqını verək. O kişilər bizə elə bir cümhuriyyət qoyub yediblər ki, yəni Yosif Vissarionovic Stalin, yəni SSR-nin, Sovet İttifaqının baş katibi deyirdi ki, bizi müttəfiq respublikaları deməli, yaratmaqda məcbur edən səbəb həmin xalqların milli dövlət istəkləri idi. Bunu Stalin özü etiraf edir. Yəni, bugün o kişilər milli dövlət qurmaqla milli millətçi demək deyil. Bir zaman biz millət adına danışırıq, sonra bəziləri düşünür ki, biz millətçilikdən danışırıq. Xeyr, milli dövlət, yəni bu ölkənin ərazisində yaşayan xalqların dövləti. Yəni yerli, öz dövlətiniz. Mən Günel xanım, üzr istəyirəm, sözünüzü kəstim. Səs anlaşılmaz olduğuna görə, buyurun. Mən bir də bu verilişimiz haqqında arayış verməyə məcbur oldum. Elə qaldığımız yerdən davam edək. Çox üzr istəyirəm ki, hər hansı bir problem var. Deməli, mən onu qeyd etmək istəyirəm ki, siz yəqin ki, hamı mətbuatdan da oxudu. Qeyri-hökumət təşkilatlarından dövlət dəyə agentliyi yaradıldı. Qeyri-hökumət təşkilatları vətəndaş cəmiyyətinin əsas subyektlərindən biridir və güclü vətəndaş cəmiyyəti də güclü dövlət deməkdir. Vətəndaş cəmiyyəti sahəsindəki kifayət qədər problemləri biz bilirik.
bu birləşmək, azadlığında bir araya gəlmək, təşkilatlanmaq problemləri var, fəaliyyət problemləri var həmin qeyri-hökumət təşkilatlarının və bu agentlikdə açıq deyəcəm, təmsil olunmağım, təmsil olunmağımın istənilməsi biraz məni, özümü də təəccübləndirdi. Amma bu bir fürsətdir ki, vətən cəmiyyəti sektorunda həmin o qeyd etdiyim korrupsiyadan uzaq şəffaf bir sistemin qurulması üçün əylənirdim. Burada əlbəttə ki, qanunvericilik məsələsi gündəmdə durur, eyni zamanda həmin o vətəndaş cəmiyyətinin aktivləşməsi məsələsi gündəmdə durur. Sizlə biz həmişə zaman-zaman müzakirə edirik, siyasiyaların vəziyyəti, kütləvi informasiya vasitələri, yəni medianın vəziyyəti, vətəndaş cəmiyyətinin subyektlərinin vəziyyəti və xüsusi QHT vəziyyəti və ayrı-ayrılıqda bunların çoxu ürək açan vəziyyətdə deyildi. Xüsusilə vətəndaş cəmiyyətinin təmsilçisi olduğumda mən düşünürəm vətəndaş cəmiyyətinin ümumdə məsələlərindən biri də, fəaliyyətlərindən biri həmin o dəyərlərin elə təbliğatıdır. Vətəndaşlar arasında, xalq arasında, gənclər arasında dəyərlərin təbliğatı və eyni zamanda o fəal vətəndaşı yetişdirmək üçün layiq vətəndaşı yetişdirmək üçün biz çox böyük işlər görməliyik. Bunun üçün o sahədə nəyi biz doğru tənzimləyə biləriksə, şəxsən mən öz adımdan deyirəm, bunun üçün əlimdən gələn eləyəcəm ki, bütün proses şəffaf, aydın, korrupsiyadan uzaq bir formatda eləyək. Mən sözün açığı deyə bilmərəm, 100% buna necə nail olacaq, amma mən özümün təmsilçiliyimdə, özümlə bağlı bu postu yazmaq ehtiyacı hiss etdim. Bu bir, yenə də qeyd edirəm ki, bu bir çağırış idi. Hansı məsələlər mənə mane olar, bunları da mən ictimaiyyətdən gizlətmədən, açıq formada yazıram və öz fikirlərimi, necə deyərlər, mən anlayıram. Bəzi insanlar da, amma ki, bu hansısa bir senzuradan keçirtmirəm mən, mənim müstəqil fikirlərim nədir, səmişə onu paylaşmışam. Bu sahədə əgər dövlət üçün öz ətrafımız üçün də, insanımız üçün faydalı ola biləcəksə olaq. Çünki siz bilirsiniz, müharibə dövründə biz nədən həmişə şikayət eləyirik? Şikayət eləyirik ki, Azərbaycana qarşı beynəlxalq təşkilatlarının ikili standartı var. Bəli. Var mı? Bəli, var. Burada bizim də günahımız var, ümumiyyətlə, o stereotiplərin də günahı var. Və biz gecə gündüz demədən, onsuz da Azərbaycan üçün çalışdıq və Azərbaycanı təmsil etmək, doğru dəyərləri çatdırmaq, məlumatın doğru ötürülməsi üçün çalışırıq. İndi bu mərhələdə biz nəyə nail olacaq, hələ çox tezdir danışmaq, amma dəyərlərin bərpası üçün mübarizəmizi davam elətdirək. Bunun üçün işləyək, çalışaq. Hansı etapda biz daha ciddi maneələrlə rastlaşacaqsa, sözsüz ki, bunun haqqında da o vaxt qərar düşünəcəyik ki, biz nə edə bilərik, nəyi yaxşı edə bilərik. Və mən sözün açıq Rüfət müəllim, əslində bu efirlərin çoxu bir fürsətdir ki, mesajı verəsən. Mən düşünürəm ki, hakimiyyət də izləyir, nümayəndələri də izləyir bu verilişləri, xüsusilə müstəqil kanalların verilişləri izlənilir. Və mən düşünürəm ki, bizim mesajlarımızdan biri də olmalıdır ki, cümhuriyyət dəyərləri bizi daha yaxşı gələcəyə aparacaqdır. Məhz bu şəffaflıq, bu korrupsiyadan uzaqlaşmaq, doğru idarə etmə bizi yaxşı yaparaq. Sizinə onlardan qalmaq bizi daha deyək ki, problemlərin içinə itəcəkdir. O zaman elə ətrafımızda olan o imperialist qüvvələr də Azərbaycan siyasətinə təsir etmək istəyən digər qüvvələr də fəallıq əldə edəcəklər. Vətəndaş cəmiyyəti sektorunda biz bunu gördük.
Siz bilirsiniz ki, büyük təqiblər qalında cəmiyyət sektoru neler baş verdi? Ayda ayda ölkələrin, ayda ayda agenturaları insanlarla, gənclərlə işləməyə başladılar. Amma vətəndaş cəmiyyəti sektoru daha fəal, daha güclü olsaydı Azərbaycanda, bu üçün heç bir şərait yaranmayacaq. İstədiyim odur ki, biz stabillik yaxşıdır, stabillik yaxşıdır. Mən başa düşürəm, hakimiyyəti də anlayıram. Amma o dəyərləri biz artıq çox gecikmişik. Yəni gecikmişik deyəndə ki, mən bunu hakimiyyəti ünvanlayıram. Gecikilib bu məsələdə. Nə qədər mümkündürsə yenidən bu dəyərlərə baxılmalıdır və ciddi, formal yox. Yəni, mahiyyət əsaslı islahata girməlidir. Çox təşəkkürlər, Günün xanım. Bizim səs problemimiz davam elədi, amma veriliş uzada da bilərdi. Amma düşünürəm ki, izləyicilərimizi bundan artıq, sizi də bundan artıq yormayaq. Bugün də bayram günüdür. Yəqin ki, hər kəsin fərqli-fərqli kanallara müraciət etmək imkanı da var. Kanal 13-ün də yenə də veriliş olacaq az sonra. Onu da izləyə bilərsiniz. Mən sizə təşəkkür edirəm, Günel xanım. Yəni, verilişimizin bir yekunlaşdırsaq və verilişimizə bir özət kimi fikrimizi irəli sürsək, bəlkə də Günel xanımın o internetdəki o problemlərə görə fikirlərini bəzi izləyicilərimiz ala bilmədi. Günel xanımın da fikri, şəxsən mənim düşüncəm budur, yəqin Günel xanım da mənimlə razıdır. Yəni, bugün Azərbaycanda ictimai, siyasi, media, istər-istəməz bütün sektorlarda olan problemlərin həllində biz cümhuriyyət dəyərlərinə qayıtmalıyıq. Cümhuriyyət dəyərləri bizdən şəffaflıq tələb edir. Cümhuriyyət dəyərləri korrupsiyanı inkar edir. Cümhuriyyət dəyərləri azad seçkini tələb edir. Cümhuriyyət dəyərləri suverenlik tələb edir. Bizə, cümhuriyyətin bizə qoyduğu ən böyük miraslardan biri də 114 min kvadrat kilometrli ərazi idi. İndi cümhuriyyət qurucularımızı İrəvanı verməkdə ittiham edirlər. Halbuki indi 86 min kvadrat kilometr ərazinin də müəyyən hissəsi rusların tapdağı altındadır, təəssüflər olsun ki, 28 il Şuşa həsrəti yaşadıq. İndi biz çatmışıq buna, amma o cümhuriyyət qurucularımız bizə 114 min kvadrat kilometr ərazini miras qoymuşlar. Bütün sahələrdə hələ ki biz ondan cümhuriyyət qurucularının bizə qoyduğu mirasdan o yana keçə bilməmişik. Əksinə, ona riayət etməmişik və Günel xanımın da çağırışı bundan ibarətdir. Günel xanım, sizə təşəkkür edirəm. Sonda əgər sözünüz varsa, çox izləyicilərə deyin. Bir də sizin bayramınızı təbrik edirik bir daha. Buyurun, Günel xanım. Çox sağ olun, çox təşəkkür edirəm. Biz hamımız ADD sevdalıyıq. Və çox istərdim ki, sizin də, bizim də təbliğ etdiyimiz o dövlətin əsas dəyərləri olsun. Sadəcə bir sözlə yekunlaşdırmaq istəyirəm. Sən mənimsən, mənimsən. Durduğunuza bədəndə can. Yaşa, çox yaşa. İnşallah Azərbaycan. Çox təşəkkürlər, çox təşəkkürlər. Çox sağ olun. Əziz Günel xanım, bizim bu yaxşı xatırlayır izləyicilərimiz ki, bu misralar ölməz. Deməli, milli liderimiz Məhəmməd Əmir Əsulzadə 1953-cü ildə Cümhuriyyətin yaranmasının il dönümündə etdiyi radio çıxışındadır sonları. Sonu belə çıxır. Amma mən verilişimizi bugün Cümhuriyyətimizin qurulmasında müstəsna əməyi olan, mən onu Paris Fatihi, Versal Sülh Konferansının Fatihi adlandırıram. Əlmərdan bəy Topçubaşovun elə Paris Sülh Konferansında olarkən Nəsib bəy Yusuf bəyliyə yazdığı bir neçə cümlə ilə bitirmək istəyirəm. Siyasət qədər dəyişkən və çox elastik heç nə yoxdur. Bizim də azad və müstəqil yaşamaq ümidlərimizin möhkəmləndiyi bir dövr başlanır. Biz bax ümidi itirmirdik. Ona belə hərəkət edirdik ki, xalqımızın müstəqil yaşaya biləcəyinə, hər hansı yolu olursa olsun, müstəqilliyi əldə edəcəyimizə inanırdıq. Belə dəyərli xoşbəxtliyin çətinliyindən biz heç vaxt çəkinməmişik, çəkinməyəcəyik də. Çünki biz bu saadətə bərabər olan heç nə tanımırıq. Verilişimizin əvvəlində dediyim kimi, mənim üçün yəqin ki, Günel xanım da eyni düşünür, 28 may qədər önəmli gün yoxdur. Çünki biz məhz saadətə o 28 mayda çatmışıq, o 28 may dəyərləri ilə də davam edəcəyik. Bayramınız mübarək olsun, əziz izləyicilərimiz.
Kanun Çeviri'nde ve diğer platformlarda bizi izleyen herkese teşekkür ederiz. Qonağımız Günel Hanım'a teşekkür ederiz. Tanrı vətənimizi, Tanrı milletimizi korusun. Sürenki İstiklal bayrağını göçlerinde gezdiren buradaki vətən ailesi bizlerden, orada her cüre korku ve tezvik altında dertleri istiklal eşkiyle sırpınan azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli böyük hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan!